Neden ağrıyırdı? İndi necəsən? Mənsiz sənə günlər yaman xoş keçir sevgilim. Mənimsə gündüzüm zülmət gecədir. Köksün ağrıyırdı. İndi necəsən? Gəl otur. Gəl otur göz gözə dərtləşək. Sən söylə mən dinləyim. Mən danışım sən ağla. Yadına salacam o əhdi peymanı. Yanındayam deyirdin. Ölənə dək deyirdin. Səni mənsiz qoymaram deyirdin. Daha nələr, nələr deyirdin. Deyərdin bizi tək ölüm ayırar. Verdiğin o sözlər, o vədlər hanı bəs? Ürəyim dözmür. Dedim bir soruşum. Vicdanın rahatdır mı sevgilim? Başını yastığa rahat qoyursam mı sevgilim? Bəs deyirdin ölənə dək mənimsən. Sənə biri yad gözlə baxsa qovrularam, yanaram, sızlayaram. Görürəm ki ənsiz rahatsan. Gülür üzün, baxışlarında sevinç. Özün, öz əlinlə itirdin məni. Yox, özün, öz əlinlə itələdin məni. Həyatda hər şeyin olacaq. Amma mənim kimi sevə bir daha çətin taparsan. Axtarsan da bir daha çətin taparsan. Sən bu qızı, sən bu qızı çətin unutarsan. Ürəyim dözmədi dedim soruşam. Köksün ağrıyırdı. İndi necəsən?